Salam kanalımızın dəyərli izləyiciləri. Bu günlərlə sizə Yasamal rayonu, Şərifzadə küçəsi, İnşaatçılar metrosundan tam yanında, piyada 2 dəqiqəlik məsafədə yerləşən 3 otağa düzəlmə bir mənzil təqdim edəcəm. Mənzil yeni təmirdən çıxmış, səliqəli, ideal nə təmirə olan, keyfiyyətli materiallardan təmir zamanı istifadə olunub. Mətbəx mebeli olsun, işıq sistemi olsun, aboyları filan hər biri keyfiyyətli materiallardan istifadə olunub. Mətbəxlə burda tanış oluruq. Burda stoyuduçu üçün, paltaryan üçün hər bir yer nəzərə alınıb. Mənzildə təmirdən sonra yaşayış olmayıb. 19 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. Qazlı, kupçalı, ipotekiyaya yararlı, 90 kvadrat, 90 kvadratnı ibarətdir mənzildir. Burda mənzilin qonaq otağı ilə tanış oluruq. Burdan isə şəhərə belə bir panoraması var. Qarşısı açıb Gün düşən gözəl bir mənzildir. Mənzilin tam yanında məktəb, uşaq bağçası, metro, böyük marketlər, aptek falan bütün yaşayış obyektləri mənzilin tam yanında yerləşir. Əlavə suallarınız olarsa, qeyd etmədiyimiz nələrsə qalarsa, göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Burada gördüyünüz yer hər biri istipotudur. Qaz kombi quraşdırılıb. Su, işıq, qaz hər birə daimidir, sənəd də qutsadır. Burda uşaq otağı ilə tanış olaq. Hər bir otağa gün düşür, gördüyünüz kimi. Burdan eyvana çıxışı var. Kombi sistemi bura quraşdırılıb. Belə. Burda isə mənzərəsilə tanış olursuz. Şərifsədiç küçəsini görür mənzilin mənzərəsi. İnşaatçılar metrosuna düz üstündə yerləşir. Binanın 3 mərtəbə yeraltı parkinqi var. Geniş həyəti, uşaq oyun meydançası, futbol meydançası uşaqlar üçün, ə, skamyalar filan, çox gözəl bir həyəti var. Videonun sonunda da ə, həyətin çalışır videosunu yerləşdirəcəm. Olduqca ideal bir mənzildir, ideal bir binadır, yerləşdiyi yer də çox gözəldir. Gördüyünüz kimi gün düşən işığı olan bir mənzildir. Burda ikinci yataq otağı ilə tanış oluruq. Yataq otağının giriş hissəsində burda gözcə sıyırmalı bir kiçik bir gardırob kimi yer ayrılıb və ıı, sanitar qovşağı da yerləşdirilib. Onu da indi sizinlə tanış edəcəm. Mənzildə sanitar sanuzel qovşaqları ayrı-ayrılıqda yerləşir. Biri giriş hissəsində sancəli sanitar qovşağı, biri yerdədir və digər sanitar qovşağı isə əvval deyən yataq otağında, ə, ikincisi yerləşdirilib. Hər bir aksessuarlar olduqca keyfiyyətli və zövqlə seçilmiş aksessuarlardır. Sanzə sanatlar qovşağında burda belə bir gardırob yerləşdirilib. Belə əlavə suallarınız olarsa əlaqə saxlaya bilərsiniz. Digər mənzillərimiz də var. Hər birinin videosunu bura yerləşdirə bilmirik. İstənilən tarixdə əlaqə saxlaya bilərsiniz. Digər mənzilləri də sizə təklif edə bilərik. Büdcəniz filan deyirsiz, istəyəninizi deyirsiniz. Sizə uyğun olan mənzili təklif edirik və ya da satmaq istədiyiniz mənzil varsa bizə müraciət edə bilərsiniz. Kanalımıza abunə olun və digər vid mənzillərin videolarını da kanalımızdan izləyə bilərsiniz. Diqqətiniz üçün təşəkkürlər.